burada əsas stori var. Buna görə 100 minlik torpağı götürək. Torpağı götməkdə məqsədimiz nədir? Məsələn, kənarı yerdən gedib 50 minlik də götürə bilərdik. Nəyə görə 100 min götürürük? Bunun əsaslandırması olmalıdır. Bina nəyə görə bu ölçüdə tikməliyik? Avadanlıqlar nəyə görə bu qiymətdədir? Bütün omosu təbii ki, büdcələmədə biznes planında onları analiz edirik, maliyyə təhlilinə keçirib sonra qərar veririk. Yoxsa elə hər harda gəldik biz əjdə də qarazı götürür, torpaq götürür, bina götürür, işləmir təbii ki. Biznes plan qurulu, təbii ki biz bunu ideal görürük. İdeal qoyuluş bu, bunları görürük ki, bunlar olmalıdır ki, bizim xəyalımızda olan, ə, hədəfimizdə olan biznes reallaşmış olsun. Buna görə də maksimum çalışırıq ki, bu məbləği təmin edə bilək. Olmuyanda təbii ki, hər hansı bir istisnaları var. Bir də ki, Baqsteyn Faik müəllim, Baqlar xanım dedi, "Siz məsə sizin sözünüzü kəsmək istəmədim." Xanım dedi, "Burda xərclərinizi azaldaq. Hal-hazırda xanım, burada heç bir xərcdən söhbət gedə bilməz. Yəni çünki i̇şin burada işin. bizim heç bir xərclərimiz, bəli, formalaşmayıbdı. Sadəcə olaraq bizə bizim kapitalımız var və öhdəliklərimiz, bir də aktivlərimiz var." Yox, e, xanımın verdiyi şou belə idi ki, yəni biz ilkin olaq bu büdcəni şərtdi deyirik yəni yani burda nə şey ixtisar edirik, azaldaq. Bina məsələn biraz nisbatan yığcamın içəridəyik. Yoxdur ki bank hesabımızda biraz azaldırıq, amma iş orasıdır ki, bunları boş yerə hesablamamışıq da onu azalda bilmədik. Bəli, bəli, elə. Hə, ha, bu qidalama əsasında hesabla. Eee, buc üzü indi aktivlərin, öhdəliklərin izahı və passivlərin aktivlərin qaynağı olduğunu, yaranmamam bəy olduğunu E, nisbatan sadə formada izahlamaya çalışdım. Yəni çətin bir aydın məudu da, amma sadə, yəni heç bir termindən istifadə etmədən, yəni izahlamaya çalışdım. Çünki nəyə görə bu mambədir? Yəni bunlar olmasa, bu biznes işləməyəcək. E, bu məbləğlər yaranmayacaq, bu biznes də qurula bilməyəcək. Buna görə passivlər aktivlərin yaranmamandır. Və bir də biz az öncə hesablar planını qeyd elədik. Dedik ki, hesablar planı iki hissədən ibarətdir. İndişdə balanssızdır, ikinci hissə əməliyyat hissədir. E, bu yadımdə saxlağıq ki, ən çox münasib olan elədirsə, bu əməliyyat hissəni ayın sonu bağlanılır. Çaxtırlar ilin sonu mühasibat vəsiyənamasında bağlayırlar. Naçıda çoxlu səhflər meydana gəlir, çatışmazlıq meydana gəlir. Çünki biraz bunları bunu bir ə, o dərsabaqdan eləyillər, çünki bir ə, yeni başlayanlar yetərincə bilcə mal işdir, idarəetməçilikdan onla işdə rəqəmsal məsələdə bu nəsə proqram təminatı üçün bu mahiyyətin başa çıxandırırlar. Köhnə müəssibatlardan da bunu eləyə bilənlər səbəb odur ki, yeni qanunvericiliklərdən biraz xəbərdar olmayanlar, yəni yetərincə izləməyənlər bu bağlamdılar. Nəticədə yəni nə yerə. Köhnə müəssibatlarda belə bir şey vardı ki, yəni elektron qaymə yox idi, elektron şaqqı yox idi. Nəticədə ilin sonunda arasında bir təsdiqlanmamış bir əməliyyatımız bardısa, bir ə, ID qaymıf fakturaya yazıb ə, həman dövrün sanadına çıxa bilirdi. Nəticədə o çatını çəkmir, çox da çatmır çəkmirdi. Ona görə ilin sonundan saxlaya bilirdi. Amma yeni bir qanunvericilik danda görə bilirik ki, şəxs elektronlaşıb, köynə tarixə gedib heç heçə daşlılım olmaz, elektronlaşır. Ona görə ə, hər ayın hesabatın bağlanması lazımdır ki, biz görək ki böyük mənfəətə nə olub? Bizim təsdiq edilmiş sənədlərimiz varmı? Yəni mənfəətə nə qədər çıxmışıq? Ola bilsin ki, biz fikirləşirik ki, bizim mənfəətimiz əslində plan qədərdir, 100.000 manatdır. Amma təsir, hər hansı bir 10.000 manatlıq bir xərclərimizi təsdiq edən sənəd, sənədləşdirməmişik, rəsmiləşdirməmişik vaxtında. Qalıb. İndi şoradan artıq o həmin tarixə qaymı vura bilməyəcəyik. Ona görə hər ay çıxmaq lazımdır ki, Biz ona görə vaxtında şikayət edə bilərik ki, ilin sonunda bu çətinliklərlə üzləşməyək. Bu vergi tərəfi. Yəni ki, verginin çox olub-olmaması, olub, yoxsa ki, təhsik edici sənət gələcəkdə vergi tələb eləyəcək, onu nəzərdə e, tutmaq. Plusda maliyyə tərəfi var, yəni idarəetmə çotu baxımından hər ay manfəətə çıxmalıdır ki. Biz qarşıdakı dövr üçün, qarşıdakı aylar üçün hədəflər qoya bilərik. Planlar hazırlaya bilərik, büdcələmə hazırlaya bilərik biznes, yəni kökələni olmamalıdır. Mühasib də maaşplan çox vaxt əsas şərhətdən deyib-deyib məsələ var ki, məsələdə mühasibə çox da önəm vermir. Nəyə görə? Çünki mühasib həqiqətən maaşçıya bir önəm vermir ona görə. Mühasib maaşçıya önəm verməsi üçün mütləq bu təhlillərə formaldır, bağlamalıdır, bir tətilli olmalıdır ki, nə çatımlıqları var, bir rəhbərliyə bir sağalmalıdır. Onu Bir çömərlə eləmadır bu, qarşıda şəhadətlər üçün, çatımlıqlar üçün, e, məsəl üçün satışımızı hədəfləmək istəyirik. Məsəl üçün bay 10 dənə satışımız olub. Qalan ay hədəfləyirik ki, 12 olsun. Hədəfləmək o deməkdir, hə, o istərsən, arzulayırsan ki, o qalan ay 12 dənə olsun da nə ola təo. Elə deyir. Hədəfləmək konkret olaraq maliyyə təhlilləri tələb edir və bazarın təhlilin tələb edir. Siz birinci maliyyə təhlili ilə məsəl ki, siz nəyə görə əvəldən əsas təbliğləri digər satıcıların sizdən fərqi nədir? Ondan maya dəyər ucuz başa gəlir. Yoxud da ki məhsulların ki hər hansı bir keyfiyyətində, xam malında yoxdur, istehsal formasında bir fərqiniz var. Yoxud satış şöbəniz yetərincə təhsül edə bilmirisiz. Başqa formada təhlil edə bilməzsiniz. Bunun üçün mütləq aylıq hesabatlara çıxmalısınız ki bu təhlillərə qoyula bilərsiniz ee indi aylıq hesabatı çıxmaq, balans çıxmaq, ayı bağlanmasını da misal üzərində izah edəcəyik. Üçünbə də bu T hesabları, əslində mən bu T hesabların bir əhəmiyyətli mövzə adandırmam amma ehtiyac duyulur deyə izahlayanda. T hesablarında birinci bilməliyki Nəçündə aktiv və passivdir. Aktivlər var barədə passiv. Nə aktivlərin azadı tapşı, aktivlər. Günda da gedəcək passivlər. Məndə Paint proqramı e, yoxmuş, kompüterdə axılarım yoxdur. İndi vebinardan e, əncəncə vaxtım yoxdur. Toy yükləmək imkanı var. Ona görə də evdə də çalışacağam mən bura. E, aktivlər deməli hər bir bu T hesabının e, sol və sağ tərəfi olur. Sol tərəfinə devət yadırıq, sağ tərəfə kredit. Bu bir man aldı, bütün əməliyyatlarda bu formada oldu. Və bizim aktivlərimiz həmişə e, deməli, sol tərəfdə artır, sağ tərəfində də azalır. Pasivlərdə isə əksinə. Bunun şöhrəni yarma məndə idi. Əksinə artır. Görürsüz, bunlar bu bir tərəfdə artdı, pasiv tərəfdə artdı. İndi bunun misal cəhətinə daha gedəcəyik, yaxşı gedəcəyik. Bu iş bu. Sonra birinci ıı, maliyyə bərabərliyi və balans bərabərliyi deyəndə məsələ var. Burada gördüyünüz kimi, nə gözəldir. Və bu hissə 1 2 3 4 5-ci hissələr balans balans, balans bərabərliyi burada formulaşır. Aktivlər bərabərdir kapital + öhdəliklər. Və bunun üzərinə də əmə, əməliyyat çıxsa gələndə nəticədə maliyyə bərabərliyi yaranır. Yəni bunlardan sonra aktivlər bərabərdir kapital + öhdəliklər, sonra plüs gəlirlər, minus xərclər və e, məsələn dividend götürərsə, e, təşkilatlıqda götürsən məhsuldan, minus dividenddə çıxacaq. E, sizə bir şövgü şey deyim, biraz e, bu dəqiqən onun olancadır, 40 dəqiqədə, olan dəqiqədə e, deməli bu kəsildik, yenidən deyəcəyəm. Şimdi məsələn ki başqa qrupa daxil oluq. Onun üçün bizim nömrəni bura gedə deyim. Əsas e, bu nömrəyə yazarsınız, mən siz qrupa daxil edəcəm, bizim qrupa daxil edəyəram. Ki oradan e, linki rahat götürəsiz. Videolar, e, obşuralara atıb narat eləməşdəm də. Onlar, atıp, e, bu nömrədə WhatsApp-na bir cavab, bir nöqtə qoyun yanasa, mən link atacam, e, qrupumuza daxil edəcəm, qoşula biləcsiniz. Deməli <coughs> ə maliyyə bərabərliyi işin ol olaq balans bərabərliyidir. E, Deməli oldu aktivlər bərabər oldu e, kapital jarəyə gəlir ödənişlər. Bu bizim balans bərabərliyimizdir və hamışa qorunacaq. Bunu indi misal üzərində icra edək. Qaldım ki burada bizim bu bucalamız da bu hazır oldu. Müəssisə başladı fəaliyyətə. Və biz əlavə məsəl üçün başlanğıcdan başlayaq mal alıb. Alırıq. Mal alırsa bizim balansımızda necə dəyişəcək? Bilənlər bir fikir bildirsin. Mal alırsa balansımızda nə dəyişədir? Mal alırıqsa görək ki bu bir məlı halı olaraq alımızda tam göstərəcək. Yəni aktivlərimiz artacaq. Eyni zamanda passiv tərəfdə də siz bayaqları qeyd etdiyiniz kimi öhdəliklərimiz artacaq. Çünki biz alma almışıq, mal satana qarşı bir öhdəliyimiz yaranır. Deməli mal alırıq hesab. Bəzən əməliyyatlar var. Aktivə plus. Tutalım ki, 5000 manatlıq mal alırıq. Mal alırıqsa, e, məlum qeyd elədiyi kimi ə burada bir də anda kreditor, kreditor borcu boşalır. Debit tərəf pluslanılacaq. Kreditor borcu azalacaq, qarışmasın da. Burada da 5000 manatlıq bizim kreditor borcumuz atdı. Bax əməliyyatlar var ki, hər iki şey tərəf artır. Əməliyyatlar var ki, hər iki şey tərəf azalacaq. Əməliyyatlar var ki, heç bir tərəf dəyişməyəcək. Tam dəyişmədi. Nişə olaraq mal aldıq. Mal satandan mal aldıq. Nəticədə bizim kreditor borcumuz artdı və materialımız da artdı. Nəticədə hər kəs tərəf 5000 manat aldı. Yəni biz bu malı almışmalıyıq, satırıq. Bu zaman nə baş verəcək? Belə 5000 manatlığın satırıq. 5000 manatlıq malı, daha doğrusu, 7000 manata sataq. Nə baş verəcək o zaman? Bu zaman eyni zamanda, e, deməli, bizim debitor borcu Eyni zamanda gəlirlərimiz də artacaq. Və eyni zamanda xərcləyəcəyik. Nüçəli baş çıxadı 10. Burada gəlir xərci bəli. Yoxdur. Bəli, endebitor borcumuz artacaq, eyni zamanda gəlirimiz artacaq. Mal-materialımız birinci azaldı. Borcumuz niyə artır ki? Mal-sa. İndi görədirik, e, cinaxan. Mal-materialımız 5000 azaldı, satdığımıza görə anbarımızdan 5000 manatlıq məhsul çıxdı. Nəticədə bizim debitor borcu burda debitor borc əlavə gedəliyəm. Debitor borc. Yəni ki, alıcı bizdən mal alan var ya, ona debitor borc deyirik. Alıcı e, bizə borcu yarandı. 5000 manat, bu 7000 əsadıq. Buna görə 7000 borcu yarandı. Eee və bizim nə olacaq? Əlavə nağdımız artacaq burda müxtəlif şərtdə. Kaş mənfəətimizə gərənacaq. Bölüşdür. Bu cari e, bu təbii ki, vergicə halaq nəzərə tutmuruq. Vergic salanın halaqı da sayda formalağa çalışırıq. Vergic salanı nəzərə tutmuruq da. Orda mənfəət vergic tutacaq. Biz saydalaşmış vergidən çıxma bir nəzərə tutaq. Nəticədə 2 manatda burada bizim mənfəətimizə gərənacaq. Və hə balansımız qorunacaq. Bir də Falkman üzr istəyirəm sözləşmiş vergi ödəyicisiz orada gəlir xərclər şey adacaq. Kaç xərclər adacaq bildim. O xərci nəzərdə tutmuruq. Təla ki o vergi mənfəət ha aydam da. Hə-hə. Orda çatlaşmış olanda da təbii ki 2% vergi ödəyəcəksiz. O vergi də kaçdan qaydadan düşəcək? Mənfəətiniz az olacaq. Amma biz halal iş bu vergi məsələlərini halal iş qoyuruq. Tox vergidən azad mallar alçıq. Məsəl üçün. Çünki baş hala başlanıb təmasat satına girişdir sura biz neyləyək başqana deyilə kültür borcumuzu ödədik ödədir bu zaman nə olacaq bu zamanda eyni şəkildə bank hesabımızdan pulumuz azalacaq yəni pul vəsaitimiz eyni zamanda öhdəliklərimiz də azalacaq ki maliyyə bərabərliyimiz pozulmur nəticədə bura kimi artır, artırdı, əməliyyatlarımız artırdı. Bizim e, balansımız artırdı. İndi azaldan əməliyyatlar gedir. Biz nəticədə pul hesabımızdan 5000 manat azaldırıq və eyni zamanda, mənim qeyd elədim ki, kreditor borcumuz da sıfırdı. Ham ödədiyimizə görə sıfırdır. Və debitor borcumuz da bizim ödəniləndir. E, Məsəl üçün